Salam, sabahınız xeyir olsun. Ölkəmizin ərazisinə hava şəraiti artıq kəskin dəyişib. Şaxtalı və yağıntılı hava şəraitinin yanvar ayının 4-ünə dək davam edəcəyi bildirilir. Ölkəmizin ərazisinə ümumi olaraq nəzər salaq gün ərzində Respublikamızın ərazisində bəzi bölgələrdə gördüyünüz kimi yolların buz bağlayacağından xəbər verilir və burada da xüsusən də sürücülər ehtiyatlı olsunlar. İndi isə ölkə ərazimizə ümumi olaraq nəzər salaq Respublikamızın ərazisində gün ərzində şimal-qərb istiqamətindən daxil olan soyuq hava kütləsi eyni zamanda qərb küləyinin təsiri havada bir qədər quru və soyuqluğu yaradacaq. İndi isə hər bir bölgəmizin ayrı-ayrı hava proqnozu ilə tanış olaq. Gün ərzində yuxarı Qarabağ zonasının ərazisində yağıntılı hava şəraiti davam edəcək. Bəzi ərazilərdə sulu qar yağacaq. Qərb küləyinin sürəti bu bölgənin bəzi ərazilərində gündüz ara bir artacaq. Temperatur isə xeyli aşağıdır, 3 dərəcə istini göstərir. Axşam saatlarında isə xeyli şaxtalı olacaq. Azərbaycanın qərb istiqamətində yerləşən bölgələrindən Qazax, Gəncə zonasında da gündüz saatları ara bir yağıntılı olacaq. Bəzi yerlərdə sulu qar yağacaq, zəif duman müşahidə olunacaq. Qərb küləyinin sürəti bu bölgənin də bəzi ərazilərində ara bir artacaq. Bu bölgəmizdə də temperatur ötən günlərlə müqayisədə xeyli aşağı yenib 8 dərəcə istini göstərir. Axşam saatlarına doğru isə bu bölgələrimizdə də yollar buz bağlayacaq, xüsusən də sürücülər ehtiyatlı olsunlar. Azərbaycanın şimal-qərb istiqamətində yerləşən bölgələrindən Zaqatala-Şəki zonası və şimal-şərq bölgələrimiz olan Quba-Qusar zonasında da gördüyünüz kimi yağıntılı hava şəraiti davam edəcək gün ərzində. Bəzi ərazilərdə sulu qar yağacaq. Qərb küləyinin sürəti bu bölgənin də bəzi ərazilərində gündüz ara bir artacaq. Temperatur isə bu bölgəmizdə də xeyli aşağıdır. 4 dərəcə istini göstərir. Mərkəz Aran zonasının havası da gündüz saatlarında ara bir yağıntılı olacaq. Güclü qərb küləyi əsəcək bu bölgəmizdə. Bəzi yerlərdə sulu qar yağacaq. Gün ərzində temperatur 9 dərəcəyə də yüksələcək. Axşam saatlarına doğru da bu bölgəmizdə buludluq bir qədər artacaq. Yağıntılı olacaq. Yolların buz bağlayacağı ehtimalı var. Azərbaycanın cənub istiqamətində yerləşən bölgələrindən subtropik zonamız olan masallı yardımlı zonasında da gündüz saatları ara bir yağıntılı olacaq. Bəzi yerlərdə sulu qar yağacaq, zəif dumanlı hava müşahidə olunacaq. Şimal şərq küləyinin sürəti bu bölgənin də bəzi ərazilərində gündüz ara bir artacaq. Temperatur isə gün ərzində 8 dərəcəyə də yüksələcək. Naxçıvan Muxtar Respublikasının havasına gəldikdə gündüz saatlarında Muxtar Respublikanın ərazisində də yağıntılı hava hökm sürəcək. Bu bölgəmizdə də bəzi ərazilərdə zəif duman müşahidə olunacaq. Gün ərzində sulu qar yağacaq. Axşam saatlarına doğru bu bölgəmizin də bəzi ərazilərində yolların buz bağlayacağı ehtimalı böyükdür. Temperatur isə xeyli aşağıdır, 7 dərəcə istini göstərir. Bakıda və Abşeron yarımadasında da fasilələrlə yağıntılı olacaq. Bəzi yerlərdə sulu qar yağacaq. Güclü şimal qərb küləyi əsir hal-hazırdadır. Küləyin sürəti gün ərzində 12 metrə çatacaq. Temperatur isə gündüz saatlarında 3-5 dərəcə arasında dəyişəcək. Atmosfer təzyiqi isə eyni zamanda nisbi rütubətli norma daxilindən nisbətən yüksəkdir. Qeyri-sabit hava şəraiti meteosəs insanlar üçün də olduqca əlverişsizdir deyə bildirir sinoptiklərimiz. Bugün bu saata olan hava məlumatı bu qədər. Növbəti saatda görüşərik.